Sənin Çağdaş Təhsil Redaksiyası adından təbrik edirik. Uğurların bol olsun. Hər zaman ailənin, nənənin, ananın, atanın sevimli övladı olasan, Azərbaycanımız üçün, vətənimiz üçün yararlı övlad olasan. Uğurların bol olsun. Buyurun. Deməli, Eyvaz, biz səni salamlayırıq əvvəlcə. Çox sağ ol ki, qapınızı bizə açdınız. Çox sağ olun, ailənə çox sağ olun. Əvvəlcə, həqiqətən ailənə niyə minnətdarlığımı bildirirəm? Sənin kimi savadlı, sənin kimi tərbiyəli, əxlaqlı bir övladı bizim cəmiyyədə yetişdirir. Biz səni tanıyırıq, əyani də tanıyırıq, qiyabi də tanıyırıq. İstəyirəm ki, səni izləyən yaşıqların, səni izləyən sinif yoldaşların və ümumiyyətlə Azərbaycanda yaşayan hər bir kəs səni yaxından tanısın. Buna görə də özünü kamera önündə təqdim elə. Adını, soyadını, atanın adını, hansı rayondan, hansı kənddən olduğunu, hansı məktəbdə oxuduğunu, neçənci sinifdə oxuduğunu, hər birini bizə məlumat ver, səni yaxından tanısınlar. Buyur. Adım Quluzadə Eyvaz, atanın adı Quliyev İlqar. Oxuduğum məktəbin adı Aran kəndi, bir sayı tam orta məktəbin 8-ci sinif şagirdiyəm. Sizin bu kənd hansı rayonun ərazisindədir? Qaralıq. Ağzabədir rayonu, Aran kəndinin bir sayı tam orta məktəbinin 8-ci sinif şagirdisəndir. Eyvaz, sənin müəllimlərin də sənin barəndə xoş sözlər dedilər, sənin valideynlərin də sənin barədə xoş sözlər dedilər. Elə bunun nəticəsidir ki, bir neçə müddət əvvəl sənin adın bizim redaksiya tərəfindən dərc olunan jurnalda çıxdı, yalnız əlaçıların, yalnız istedadlı uşaqların adı düşə biləcək jurnalda çıxdı. Bu artıq sənin uğurundur. Həmin o uğurunun davamlıdır ki, biz hal-hazırda gətirib sənə fəxri fərman təqdim eləmişik. İstəyirik şimdi səni ölkə səviyyəsində tanıtdıraq, səni izləsinlər. 8-ci sinifdə oxuyursan, artıq demək olar ki, yekun siniflərdir, məktəbdən vidalaşmağına az qalıb, daha çox gərginlik var üzərində. İstəyirəm, bizə məlumat verəsən, ümumiyyətlə, gələcəkdə qarşına hansı məqsədi qoymuşsan, kim olmaq istəyirsən, nə işlə məşğul olmaq istəyirsən? Dördüncü qrupa həkim olmaq istəyirəm. Dördüncü qrupda həkim olmaq istəyirsən, çox gözəl, şərəfli sahədir. Düzdürmü? Və elə bir sahədir ki, ömrünün sonuna qədər oxumalısan. Çünki insanlar öz həyatını, öz sağlamlıqlarını sənə həvalə edəcəklər, sənə ehtibar edəcəklər. Bizə ümumiyyətlə məlumat ver, nə üçün həkim, nə həkimi, ümumiyyətlə həkimliklə bağlı, sən artıq böyük uşaqsan, hansı şəxsi fikirlərin var, hansı şəxsi ideyaların var ki, gələcəkdə bu həkimliklə bağlı bütün bunları həyata keçirmək istəyirsən? Cərrah olmaq istəyirəm və Bakıda işləmək istəyirəm. Ölkəmizə yaxşı, müsbət təsir göstərmək istəyirəm. Həkimlə, xəstələri müsbət təsir göstərmək istəyirəm. Vatanı, anamı istəyirəm, məndən fəxr eləsin və buna görə də yaxşı oxuyub təsirimi artırmalıyım. Universitetə girəndə də daha yaxşı oxumağa çalışacağım və arzuma yetəcəm. İnşallah, inşallah bu istək, bu arzunu biz də qiymətləndiririk. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev də ölkə ərazisində, Azərbaycanın hər bir yerində təhsilin inkişafı üçün xüsusi proqramlar hazırlayıb. Hansı vəziyyət olursa olsun, heç bir şagird təhsildən qalmamalıdır, təhsilin davam etdirməlidir. Mərhum Prezidentimiz Heydər Əliyevin bir çox gözəl sözü var idi, ölkənin gələcəyi təhsili gənclərin çiyini üzərindədir. Bəli, bu günləri gündən günə, ildən ilə səhiyyəmiz inkişaf edir. Biz də inanırıq ki, baş verən bütün yeniliklərdən xəbərdar olacaqsan və Azərbaycan səhiyyəsi üçün öz tövbəni verəcəksən. Bax, mənim 29 yaşım var. Həyatda elə bir anlar olur ki, onu unuda bilmirsən, elə bir insanlar olur ki, onu unuda bilmirsən, elə bir müəllimlər olur ki, onu unuda bilmirsən. Mənim üçün də unuda bilmədiyim həyatımda böyük iz qoyan mənim ibtidai sinif müəlliməm olub, mənə ilk dəfə əlimi tutub, mənə ana yazmağı öyrədən, ana sözünü deməyi öyrədən insan.
bilmək istəyirəm, Eyvaz, sənin həyatında belə bir insan, belə bir müəllim varmı ki, o sənin ömrünün sonuna qədər müsbət tərəfdən səndə böyük təsir yaradı və sən onu heç vaxt unutmayacaqsan? Bəli. Kimdir o müəllim? Mən məktəbimizin direktoru, mənim Afət müəllim. Afət müəllimdir, çox gözəl. Bax, kamera önündə istəyirəm ki, Afət müəllimə öz fikirlərini bildirəsən. Mən əvvəlcə sizə təşəkkürümü bildirirəm və siz bizim oxumamız üçün əlinizdən gələni etdiniz. Nə qədər çətinliklər olsa da siz ona sinə gəldiniz və ona görə sizə minnətdarlığımı bildirirəm. Çox sağ ol ki, sən də müəllimlərinin əziyyətini qiymətləndirirsən və mən belə düşünürəm ki, gələcəkdə də onların valideynlərinin üzünü ağ elədiyin kimi müəllimlərinin də üzünü ağ eləyəcəksən. Bax, sənin özündən başqa qardaş bacın var? İki bacım var. İki bacım var. Allah onların da həyatını gözəl eləsin. Böyük bilər səndən? Bəli. Çox gözəl. Sənin həyatda idealın var, misal üçün, böyüyəndən sonra istəyirsən ki, ona bənzəyəsən, onun həyatını yaşayasan. Bu insan, yəni sənin kumirindir də, gələcəkdə istəyirsən ki, məhz onun kimi olasan. Xeyr. Yox deyə bilirsən, özünü bənzəmək istəyirsən. Düzdür mü? Nə üçün? Bax, bir sənə bir sual verim, bax, kamera önündə. Mən çox insanlarla, çox şagirdlərlə ünsiyyətdə olmuşam. Buna çox gözəl cavablar veriblər. Mən istəyirəm, sən də o uşaqlar kimi bunu cavablandırasan. Niyə dedin ki, mən istəyirəm ki, özüm oxuşum? Çünki mən özümə bənzəmək istəyirəm. Çünki böyüyəndə mənim yaşlarımı və ya məndən balacaları mənə bənzəsinlər. Sənə bənzəsinlər, səni özlərinə örnəksinlər. Çox böyük iddiadır. Biz də Çağdaş Təhsil Redaksiyası olaraq sənin bu idealını, sənin bu düşüncəni izləyəcəyik. Görək, sən həqiqətən də istədiyin o böyük düşüncəni həyata keçirə bilmirsənmi və sən həmkarların üçün həqiqətən də örnək ola bilmirsənmi? Biz buna çox inanırıq. Biz buna çox inanırıq. Bax, biz Çağdaş Təhsil Redaksiyası, bizə nə sözüm var? Bax, jurnal gətirdik, verdik, düzdür mü? Sənin uğrunda bu, bizim bu borcumuzdur. Fəxri fərman verdi ki, hazırda da səni işıqlandırırıq. Bizə hansı sözlər lazım deyil tərifləmək? Misal üçün, istəyirəm ki, müəllim, belə bir adım atasız, istəyirəm ki, filan yerlərdə çəkilişdə olasız və yaxud da istəyirik ki, məktəbdə vətənpərvərlik hisslərini artırmaq üçün layihələr keçirdəsiniz. Bizə bizimlə bağlı nə fikirlərin var? Sizinlə bağlı, mən kimi savadlı uşaqları dəyərləndirəsiniz. Oldu. Biz də sizin kimi savadlı uşaqları dəyərləndirmək bizim vəzifə borcumuzdur, bizim həyat prinsipimizdir, bizim həyat prinsipimizdir. Mən sənin bu tərbiyənə görə sənin ailənə minnətdar başladım. Çünki əzizim əzizdir, tərbiyəsi deyil, ondan da əzizdir, belə bir söz var. Həzrət Əli Əleyhissalamın belə bir misrası var. Deyir ki, uşaqlar ailəsindən çox mühitinə, cəmiyyətinə bənziyir. Demək ki, sənin ətrafında mənəviyyatı gözəl, tərbiyəsi gözəl, əxlaqı gözəl insanlar olub ki, bu cür tərbiyəli, bu cür əxlaqlı bir uşaq yetişir bu evdə. Yenə də sənin ailənə öz minnətdarlığımızı bildiririk, sənə öz minnətdarlığımızı bildiririk. Həm təhsilinə görə, həm tərbiyənə görə bir vətən övladı olaraq inanırıq ki, bu vətənə yararlı övlad olacaqsan, minnətdarlısan. Ayxan, biz səni təbrik edirik Çağdaş Təhsil Redaksiyası adından. Uğurların bol olsun. Hər zaman vətənimizə, millətimizə xeyirli övlad olasan, hər bir zaman ailəni sevindirməyi bacarasan. Biz də Çağdaş Təhsil Redaksiyası adından sənə fəxri fərmanı verməyə gəlmişik. Yolun açıq olsun. Çox sağ ol. Ayxan, biz səni bir daha salamlayırıq. Çox sağ olun ki, evimizin, ünvanınızın qapısını bizim üzümüzdə açdınız. Uğurlarınız bol olsun, gələcək həyatda sənə uğurlar, universitet həyatında sənə uğurlar. Biz səni tanıyırıq, istəyirəm ki, sən özünü təqdim eləyəsən, adını, soyadını, atanın adını, oxuduğun məktəbi, sinifi, sinifini bizə bildirəsən, səni tanısınlar, ondan sonra müsahibəmizə başlayaq. Buyur. Mən Ayxan Qarabeyov, İbrahimoğlu, bir saylı tam orta məktəbin 10-cu sinif şagirdi. Çox gözəl. Özünə təqdim elədin. Ayxan, artıq 10-cu sinifdə oxuyursan, yekun siniflərdəsən, düzdürmü?
daha çox belə deyək də məsuliyyətim daha çox artıb. Çünki son siniflər elədir ki, həyəcan da var. Amma həyəcan olmamalıdır məncə. Çünki həyəcan uğurun qarşısını kəsən bir şeydir. Əgər savadlısansa, ki sən savadlısan, özünə əmin olmalısan və təhsilinlə görə uğur qazanacağına inanmalısan. Ayxan, inşallah bizə məlumat verir görə neçənci qrupa hazırlaşırsan? Yəni, qarşına haranı qoymuşsan, hansı məqsədi qoymuşsan, nə olmaq istəyirsən? Mən üçüncü qrup üzrə hazırlaşıram, tarix müəllim olmaq istəyirəm. Tarix müəllim olmaq istəyirəm, çox gözəl. Müəllimlik şərəfli sahədir, müəllimlik şərəfli peşədir. Sənə bu yolda uğurlar. Gün ərzində neçə saat dərs oxursan? İki də oxuyuram, əsas tarixi. Əsas tarixi. Yəni, daha çox artırmalısan, daha çox artırmalısan oxuduğun saatın sayını. Bizə məlumat bir onda zəhmət olmasa, nəyə görə tarix müəllimini seçdin? Bəlkə ola bizim həyatında məktəbdə tarix fənni üzrə tədris edən müəllim sənin ürəyinə yol işləyib, yoxsa nə səni çəkdi tarix müəllimliyi ilə? Belə ki, tarix fənni çox xoşlayıram. Ən sevdiyim fən tarix fənni. Ona görə. Cənab prezidentimiz, ulu öndərimiz Heydər Əliyevin sözü var idi. Deyirdi ki, tarixi bilməyəni vətənpərvər saymıram. Hər bir insan öz tarixini, ölkəsinin tarixini, millətinin tarixini bilməlidir. Bu yolda bir daha sənə uğurlar arzulayırıq. Ayxan, səni izləyəcəklər. Sən 10-cu sinifsən, səndən kiçik sinif yoldaşlarını səni izləyəcəklər. Və buradan sənin bu uğura aparan yolun barəsində məlumat verir və zəhmət olmasa onlara nə məsləhət verərsən, sən onu bildir. Onlara bu məsləhət vermək istəyirəm ki, əsasən dərslərini çox yaxşı oxusunlar. Və qarşılarına məqsəd qoysunlar. Bəli, məqsəd qoysunlar, yalnız bu halda bundan sonra məqsədə uyğun adımlasınlar. Sənin 10-cu sinifdə düzdür mü? Bunu təsəsdə keçirirəm, düzdür. Mənə məlumat verir, görürüm, sən ən çox sevdiyin müəllim kimi? Ən çox sevdiyim müəllim, əsas sinif rəhbərimizi çox istəyirəm. Adı Afət müəllimdir. Quliyev Afət. Bəli. Hansı dərsi tədris edir? Bizə rus dili dərsini. Rus dili dərsini tədris edir. Buradan kamera önündə müəlliməyə, nə oldu müəllimimizin adı? Quliyev Afət. Mən də məktəbin direktoru. Direktorudur. Bəli. Buradan hansı sözünü bildirərsən Afət müəlliməyə? Bizə çox yaxşı dərslər dediyinə görə ona çox təşəkkürlərimizi bildiririk. Biz də öz təşəkkürümüzü bildiririk ki, cəmiyyətimizə sizin kimi savadlı yetirmələr yetişdirir. Gələcəklə bağlı nə fikirlərin var, nə məqsədin var, fikirlərin nədir sən? Hər bir insanın gələcəklə bağlı müxtəlif fikirləri olur. Mən falan şey eləmək istəyirəm, istəyirəm, misal üçün, yaşadığım yerdə təhsilin inkişafı üçün belə bir ideyalarım var, belə bir məqsədlərim var. Nə eləmək istəyirsən? Əsasən, tarix müəllim olduqdan sonra uşaqların daha çox tarixə üstünlük verəcəyini və onların çox yaxşı oxumaq üçün tədbirlər görmək istəyirəm. Çox gözəl. Biz də buna inanırıq. Bax, məktəbdən gəlirsən, şimdi sənin boş vaxtın düzdür, az olur. Amma dərslərini eləyəndən sonra boş vaxtında nə ilə məşğul olursan? Boş vaxtlarında da kompüterlə əsasən tarix videolarda belə şeylər izləyirəm. Tarix araşdırmalar aparırsan. Həli. Çox gözəl. Biz bundan bir neçə müddət əvvəl sənə Çağdaş Təhsil Redaksiyası adından jurnal vermişdik. O jurnalda sənin adında dərc olunub. O jurnal ki, hər bir şagird düşə bilmir o jurnala. O jurnal ki, hər biri arzulayır, amma yalnız əlaçılar, yalnız istedadlı şagirdlər düşür orada. Artıq bu sənin uğurundur ki, o jurnalda sənin adın dərc olunmuşdur. Bizdən Çağdaş Təhsil Redaksiyası ailəsinə, nə sözlərim var, nə təkliflərim var. Məsəl üçün, bizim artıq proyektləri bilirsən, düzdür mü? Bizim proyektlər belə sənin kimi istedadlı, savadlı uşaqları jurnalda işıqlandırırıq, belə verilişlər hazırlayırıq ki, Respublika səviyyəsində sizi tanıtdıraq. Bəlkə ola bilər ki, sənin hansısa bir ideyan var, hansısa bir fikrin var, bizə təklif irəli sürə bilərsən ki, bundan sonra bunları da biz sənin dilindən nəzərə alaq. Həssasən, vətənpərvərlik hissini insanlarda aşılamaq üçün bir çox tədbirlər görməyinizi istəyirəm. Biz sənin fikirlərini qiymətləndiririk. Bəs əziyyətimizi necə qiymətləndirirsən? Çox yaxşı, çox böyük əziyyət çəkirsiniz.
boyda yol gelmişsiniz. Bu da çok büyük bir vəziyyətdir. Bizim bu vəzifə borcumuzdur. Sənin kimi savadlı, istedadlı şagirdləri işıqlandırmaq. Bax, hal-hazırda biz səndən burada müsahibə götürürük, amma kamera arxasında səni valideynlərin izləyir. Mən istəyirəm kameranın önündə valideynlərinə öz vədini verəsən, öz sözlərini bildirəsən. Çünki hər bir, belə deyək də, valideyn istəyər ki, övladını, onu üzünü güldürsün bir sözlə. Nə deyərsən buradan valideynlərinə? Mənə bu çox gözəl böyüdükləri üçün çox təşəkkürlərimi bildirirəm. Biz də öz təşəkkürümüzü bildiririk ki, sənin kimi tərbiyəli, əxlaqlı övlad yetişdirir. Bir daha sənə minnətdarlığımızı bildiririk. Uğurların bol olsun. Hər zaman, hər zaman ailənin üzünü güldürməyi bacarasan, hər bir zaman, belə deyək, vətənə, elinə, obana yararlı bir övlad olasan, biz istəyirik ki, bütün Azərbaycan övladları belə deyək, yüksək yerlərdə olsun, bizim təhsilimizi ölkə daxilində və xaricində təmsil edəsək. Bu sahədə sizə uğurlar. İnşallah universitetdə daxil olarsan, bir daha biz sizin mənzilinizdə qonaq olarıq və bir daha sizin barədə də çəkişlər apararaq. Uğurlar sizə. Salam qızı. Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Goranboy rayonunun Borçlu kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Novruzlu Kamilla Fariz qızı ilin yaxşı şagirdi Fəxri Fərman ilə təltif olunur. Təbrik edirik, uğurlarınız bol olsun inşallah. Çox sağ olun. Arzu edirik, yüksəyətlərə layiq olasınız. Ailənin həmişə başını uca eləyəsiniz, səsiniz inşallah ucalardan gəlsin. Buyurun. Çox sağ olun, Mirətdan. Bir daha sizi salamlayırıq Tamirla Bala. Bir müddət bundan qabaq biz sizin qonağınız olmuşuq və biz sizləri tanıyırıq. Biz istəyirik ki, sizin özünüz tərəfdən hansı ki bizim YouTube kanalları izləyicilərinə tanış edəsiniz. Buyurun, özünüz haqqında məlumat verin, zəhmət olmasa. Mən Novruzlu Tamirla Fariz qızı, Goranboy rayonunun Borçlu kəndi bir tam orta məktəbinin 4-cü sınıf şagirdi. Çox sağ olun. Demək qızı, yaqın ki, yadınızdadır. Biz bir müddət bundan qabaq məktəblərdə olmuşuq istedadlı, yəni fitri istedadlı olan bir də əlaçı şagirdlərlə bağlı. Onlardan da biri siz olmuşsunuz. Bir daha təbrik edirik, uğurlarınız bol olsun inşallah. Və hansı ki orada seçilməyən şagirdlərimiz var, oxumayan şagirdlərimiz var, hansısa nə isə bacarmayan şagirdlərimiz var. Buradan kamera önündə onlara nə arzulayardınız? Onlara mən arzulayıram ki, çox yaxşı oxusunlar və böyüyəndə qəşək sənət sahibi olsunlar. Çox sağ olun, minnətdarı. Qızı, hər bir şagirdimizin ən çox sevdiyi dərslər var. Düzdürmü? Bəli. Siz deyə bilərsinizmi sizin dərslər, sevdiyiniz dərslər hansılardır? Mənim sevdiyim dərslər ana dilidir, riyaziyyatdır və rəsimdir, texnologiyadır. Və belə deyə bütün fənləri sevirsiniz, düzdürmü? Hansı ki, orada müəllimlər də var. Bəs sevdiyiniz müəllimlər hansılardır? Mənim ən çox sevdiyim müəllim Büsala müəllimdir və o biksilərdir. Büsala müəllim hansı nə müəllimindir? O müəllim sinif rəhbərlərindir. Çox gözəl. Qızı, sizin arzuladığınız peşə və sənət var yəqin ki. Bəli. Biz sizi dinləyək, görək onlar nədir? Hansı peşəni sənət arzulayırsınız? İnşallah böyüyəndə hansı sənətin yiyəsi olmaq istəyirsiniz? Mən böyüyəndə doktor olmaq istəyirəm. Doktor. Və bizim hansı ki digər peşələrimiz, sənətlərimiz var? Məhz niyə həkim olmaq istəyirsiniz? Belə deyək. Çünki yekələrində xəstələri sağıtmaq üçündür. Allah arzuna çatdırsın. Və qızı, sənin məktəb tərəfindən uğurları, nailiyyətlərin varmı? Məktəb tərəfindən, yəni tərifnamələrimi, sertifikatlarımı, fəxri fərmanlarımı, təşəkkürnamələrimi varmı? Bəli. Nəyim var? Bir dənə jurnalım var. Çağdaş Təhsil Redaksiyası tərəfindən verilib sizə. Bildim. Qızı, boş vaxtlarında, bax indi bildiyimiz kimi məktəb yoxdur, hansı ki inşallah məktəblərimiz də açılacaq və məktəbə getdiyin vaxtı gəlirsən evə, dərslərini eləyirsən, boş vaxtların belə deyə bir sözlə asudə vaxtların olur. Boş vaxtlarında nə işlə məşğul olursan? Mən musiqi çalıram, piyano, rəsm eləyirəm. Sonra texnologiya qarşı nəsə düzəldir. Çox gözəl. Sənin bacın var da yəqin ki? Yox, bir dənə qardaşım var. Qardaşının neçə yaşı var?
Onun 5 yaşı var. Az yaşlılıkta belə deyə 5 yaşlı hazırlığa gedir arası. Bəli. Çox gözəl. Həyatda idealınız, yəni hansı ki hər bir belə deyək şagirdin və digər insanların idealı var. İdeal da o deməkdir ki, böyüyəndə kim oxşamaq, kim olmaq istəyirsiniz? Bəli. Mən böyüyəndə nənəmə oxşamaq istəyirəm. Hə, tam elə müəlliməyə. Bəli. Buyurun. Və qızı belə bir söz deyək sizə, hansı ki birinci növbədə bizim eşitdiyimizə görə, bildiyimizə görə sizin elə adınız belə deyək tam elə müəllimədir. Düzdürmü? Tam elə müəllimə belə deyək nəvəsiz. Hansı ki o da sizin məktəbin dil ədəbiyyat Azərbaycan dili müəllimidir. Düzdürmü? İcazə verirsiniz mi o müəllimə ilə də tanış olaq? Bəli. Bir daha salam tam elə müəllimə. Evinizə gəlmişik. Çox sağ olun, yaxşı qarşıladınız. Sizin bu adaşınız belə deyək tam elə balı üçün gəlmişik. Biz bildik ki siz onun nənəsiz həm də ziyalı insansız, dil ədəbiyyat Azərbaycan dili müəllimisiniz. Birinci növbədə müəllimə, özünüz barədə məlumat verərdiniz zəhmət olmasa? Mən özüm haqqında belə deyə bilərəm ki, 79-cu ildə, 1979-cu ildə Gəncə Dövlət Pedagoji Universitetini, indiki universitet, oranı bitirmişəm, ədəbiyyat fakültəsini. Elə həmin ildə, 79-cu ildən də öz kəndimizdə müəllim İlikdən məşğulam, müəllim fəaliyyətindən məşğulam. Və mənim ailə həyatım deyəndə 3 evladım olub. 3 evladım da... İndi onda da nəvələrim var, sağ olsunlar. Elə bana Allah, əvəz eləyən nəvələrim Allah var. Allah ömür versin. 4 nəvəm var. 4 dənə nəvəmdən elə 4-ü, 3-ü də buradadır, biri çöldə. 4 nəvəm var. Mən bu balalarımı... Xoşbəxt görmədim, amma istəyirəm ki, bala əvəz olan nəvələrimi xoşbəxt görəm. Bunlar öz arzularına çatsınlar, böyüsünlər. Azərbaycan xalqı üçün, devlətimiz üçün bir, yaxşı bir insan kimi böyüsünlər. Çox sağ olun müəllimə. Biz də arzu edirik sizin kimi abirçələri, ağsaqqalları belə deyək, nəvələrinizin, balalarınızın üstünə əsk eləməsin inşallah. Sağ olun. Və bildiyimiz kimi biz şagirdimizin məktəbin, oxuduğu məktəbdə işləyirsiniz. Bəli. Oranın məktəb rəhbərliyinə, bütün müəllimlər kollektivinə nə deyərdiniz burada? Müəllim kollektivinə arzulayıram ki, onların hamısına xoşbəxtlik arzulayıram. Yaxşı işləsinlər. Məktəbimizin direktoru da çox gözəl insandır. Həmişə nətər deyim, bana tərəf çıxır, bana köməklik göstərir. Sağ olsun, yaxşıdır. Həm hamısına can sağlığı arzulayıram. Çox sağ olun, minnətdarıq. Qızı, deməli biz Çağdaş Təhsil Redaksiyası adından başda Vüsal müəllim, Çağdaş Təhsil Redaksiyasının baş direktoru, baş rəhbəri belə deyək, Tərlan xanım Qasımovaya buradan öz dərin təşəkkürümüzü bildirək və biz də arzu edirik ki, siz ən yüksək adlara layiq olasınız və onlar tərəfindən də verilən tərifnamə sizə təltif olundu. Siz bizim redaksiyamıza inşallah nə arzulayardınız öz tərəfinizdən? Hamınız başarılı olasınız. Arzu edirik ki, sizin verilişiniz uzun ömürlü olsun, daha da geniş, daha da yaxşı, nəsə demək, böyük bir nailiyyətlərə nail olan bir redaksiya olsun. Çox sağ olun müəllimə, Allah canınızı sağ eləsin, çox sağ olun ki, bir daha da bizim üzümüzə qapınızı açdınız, qonaq qəbul elədiniz, Allah canınızı sağ eləsin. Mənim qapım həmişə sizin üzünüzə açıqdır. Allah ürəyinizə görə versin, çox sağ olun, minnətdarıq.